Yaqub Zurovçunun müalicəsinə xarici mütəxəssislər cəlb edilib. Bunu əməkdar artistin həyat yoldaşı Aynur Zurovçu deyib. O bildirib ki, həkimlər Yaqub Zurovçunu bir neçə saatdan bir yoxlayır. Yoldaşıma səhhəti barədə biz də məlumatlandırırlar. Hazırda əməkdar artistin vəziyyəti dəyişməyib, tibbi göstəriciləri sabitdir. Qeyd edək ki, koronavirus yoluxan Yaqub Zurovçu yeni klinikanın reanimasiya şöbəsinə yerləşdirilib. Əməkdar artistin vəziyyəti ilə bağlı məsələ 1-ci vitse-prezident Mehriban Əliyevanın nəzarətindədir.